Salam, hər vaxtınız xeyir olsun, hörmətli müəllimlər, hər birinizi xoş gördük. Mən Eyvaz müəllim. 100 bal kitabından sınaq 1 Azərbaycan dili suallarının davamlı şəkildə izahını verəcəm. E, sınaq toplusunda bəzi suallar var ki, cavablarında müəyyən qüsurlar gedib, texniki cavablar da səhv gedib və bunlara görə hər birinizdən üzr istəyirəm. İnşallah ki, növbəti nəşrdə həmin o sualları səhv gəldən suallar düzəllər və bu məncə elə də problemli bir məsələ deyil. Başlayaq suallarına nizam verməyə, kanala abunə olun, bəyənin, paylaşın ki davamlı şəkildə izləyə biləsiniz. Hə, başlayaq. Hansı cümlədə altdan xətt çəkmiş sözlər eyni köklü sözlərdir? Eyni köklü sözlər biz deyirik ki, mütləq nə olmalıdı, düzəltmə olmalıdı. Yəni sadə sözlər eyni köklü olmaz. Nə də mürəkkəb sözlər kitabları belə düzmə. Baxaq, gəlin bunu kök və şəkilçi, düzmə. Bu qrammatik şəkilçidir də. Burada leksik yoxdur ki. Ona görə 1 olan variantı gətirəcəyik. Boş qapları düzərkən araq ar ərkən nədir? Feli bağlama şəkilçisi, qrammatikdir. Bəli, ikisini də çıx. Düzlüyü ən gözəl keyfiyyətdir. Baxın, sözün kökü düz sifəti və düzdən də düzlük. Demə bir üçdür. Uşaqları sıraya düzülənin, düzürsən, nətcədə nə edirsən? Düzülənin. Sözün kökü düz sifətdir. Sözlər düzgün yazmalısınız. Baxın, burada düzmək feilidir. Qınğın həmişə feildən sifət düzəldir. Yəni bunun ikisinin kökü düz sifəti, bunu isə kökü feildir və feillə sıfat eyni köçdə olar, olmaz. Deməli bizə lazımdır 3 4. Kirlənmək sözünün fonetik tərinin aid xüsusiyyətləri hansıdır? Sözün tələffüzü bu cür olacaq. Kir rəm mək. Tələffüzdə 3 fərqli məqam var. Bəli. Bir düzdür. Çarqaşq olmayan sabitlərin qoşa işlənməsi r m, -m. Bu da var. Vurğu ikinci əzəyə düşməsi, xeyr, vurğu sona düşür. Cincitin samitlərinin sayıca azlığı, xeyr, daha çoxdur. Tərkibində incə açıq saitlərin iştiraki, incə açıq saitlərin iştiraki, bəli, i, ə. Doğrunca bolaracaq D variantı. Düzəltmə feil hansı cümlədə işlənir? Mənə kömək etməzən, kömək etmək mürəkkəbdir. Nəhayət dostlar görüşdülər, gördülər, sonra görüşdülər düzəltmədimi? Bəli. Evləri silib süpürdüm. Mürəkkəb. Həmo bu fikirlər razıdır. Heç burada fel yoxdur. Ən gözəl sənət müəllimlikdir. Müəllimlik düzəltmədir, amma bizdən isə cümlədə düzəltmə fel istəyir. O evləri təmizləməlidir cümləsində işarəli sözdə balı doğru. Baxın, burada o-dan sonra vergül qoydu. O evləri təmizləməlidir. Nə etməlidir? təmiz deməldir. Vacib şəkildə olan feldir. Netmöldü, bəli. Keyfiyyət bildirir? Xeyr, feli sifətdir. Xeyr, məçul növdədədir? Xeyr, əmr şəkildədədir? Xeyr, vacib şəkildədədir. Təmizlə malı-mülkə nə şəkildədir? Vacib şəkildədir. Hansı cümlədə durğu işarəsi səhv qoyulub? Onlar yəqin ki, gələcəklər. Bax, modal sözdür. Virgül qoysaq, biz əlbəttə razı olarıq. Mən onu çağırdım, lakin o eşitmədi. O dərmanı atdı, ona görə ki, diş ağrısı idi. O guya heç nəyi bilmir. Sanki elə bir guya modal sözlərindən nə əvvəl, nə də sonra vergül qoyulmur. Saitlə başlayan hal şəxci qəbul edərkən, ikinci əcasındakı saiti itirən ism mansadır. Bu zaman milli mənşəli sözləri çıxın. Bax, burada cavab səhv gedib. 7-nin 6-cı cavabları dəyişdiribdi. Bax, qarın, çiyin, boyun, alın. Bunlar milli mənşəli sözlərdir. Bunlara yalnız mənsubiyyət artıranda söz kökündəki son sait düşür. Z isə alınmır. Buna həm hal, həm mənsubiyyət artıranda düşür. Hansı cümlədə isim necə sualına cavab verir? Şagirdlər sinifə toplaşdı. Çiyin. Qırmızı rəngi sevirəm. Rəfiqəmə gümüş üzük hədiyyə etdim. Necə üzük? Gümüş. Görürsüz, gümüş isimdir. Sadəcə burada sifət dəyişib. Doğru cavab olacaq C variantı. 5-ci saydır. Qoca tarixi bilir kim? Burada qoca sifət də isimləşib. Hansı isim cəm şəkilçisi ilə işlənə bilmir? Cəmaətlar deyə biləsən yox, ordular deyəsən, həkimliklər, xalqlar deyə biləsən, həkimlik mücərrəd isimlər daha çox cəmlənmir. 1, 3. Baxaq. Bak, yazılış cəhddə məntiq vardı. Boş bir e, bir çar yazılır. Əkiz, gümbəz. Deməli bizə düzgün yazılan sözlər lazımdı da. Düzgün yazılan söz. Və düzgün yazan. Bak, birinci söz görürsünüzmü? Boş bir çar yazılmışdı. Və növbəti söz isə necə yazılıb? Əkiz düzdür. Növbəti. Bak, e, Görsənmi? Qümbəz, qümbəz yazılmalı idi. Və bizə lazımdır indi burada düzgün yazılan söz. Səf, düz, səf, düz. Münsib yox, münsib, kömbə yazılmalı idi. Sırağa gün ı olmur. Billur, billur yazılır. Bu da getdi. Tambıq. Yazdırdım sözündə işi görən neçənci şəxsdir? Mən yazdırdım, birinci şəxsin tək, mən yazdırmışam. Da. İşi görən kimdir? Mən. Hansözdə tələffüz zamanı fərq olmur. Qənayət, qənayət, bərayət, şü zayə sözlər var ki, yazılış və deyiliş fərqlənmir. A ilə bir dənə y qonaq gəlir. 8-də g-yə çevrilir. Hətta da da saatda a-nın biri itir. Aşağıdakının biri bağlayıcı deyil. Savayı qoşmamadı. Çünki lakin və amma savay isə qoşmamadı. Məsuliyyət şəxsi diabetmiş ismi göstərir. Məktəbimiz 3 mərtəbəldir bizim məktəbimiz. Elə olacaq o variantdır. Beşincilərə diplomlar verildi. Kitabın mənə verənəyi təsirlişdi. Evdən qərbə səslər gəlirdi. Pəncərəni açıb getdi. Yanlış çox mənalı sözlərin zərgəsini göstərin. Bax, diş, göz. Ha. Dişlən göz sözlərinə diqqət edin. İt getdi. Bax, diş tarağın dişi, insanın dişi, göz, bulağın gözü, insanın gözü. İt homonimdə olur, qız homonimdə olur, uç homonimdə olur, qaz homonimdə olur, amma bunlar isə homonim olmur. Hansı cümlədə yer zərfi işlənmişdi? Onlar şəhərdə yaşayırlar. Şəhərdə isimdir. Sabah kənddə, kənd isimdir. İçəridə yaman içəri yer zərfidir. Doğru cavab olur C variantı. Asta gedən burada tərzdir soğ gəzən kəmiyyətli Hansı cümlədə say işlənməyib? 5-ci sinif şıqlı idi. 5-ci saydı. 4 şagird 3-4 kitab, tərəvəzləri doğrayarkən barmaqlarının onunu da vətənə birlik lazımdır. Baxın, birlik burada nə lazımdır? Birlik say olmur. Hansı bənddəki sözlər söz birləşməsi düzəltmək olmaz? Vətən torpağı Ana Laylası, Cəbir dərsi, çay sahilı, amma evə ev savayı görsən savayı qolşu mu olduğuna görə olmaz. Mən mətni oxumuram, sizlər mətni oxumusuz və bunun izahına baxın, təbii ki, mətni oxuyubdur və bilir. Mətnə əsasən səhfi müəyyən edeyim. Baxın, qutu xidmətçilərin əlindən düşür, zəhərli alma parçası yerə düşüb, düzdür. Cüclü şevlənməyə qərar verir, kral və kraliçə toyə dəvət edilir. Kralsa ağbənzinin daha gözəl olduğunu öyrənir, onu öldürmək haqqında əmr verir. Ovçu gənc qıza qıymır, qısa qalır. Ağbənzini cırtdanlarla birlikdə yaşamağa başlayır, kralsa onu qaçırmağa qərar verir. Elə bir şey yox idi axı. Hansı cümlə mətnin nəticə hissəsinin davamı kimi yazıla bilməz? Beləcə haqq qadadat öz yerini tapır, onlar uzun və xoşbəxt ömür. Bundan sonra onlar təhlükədən qurtulurlar. Həyatlarının mənalı anları geridə qaldı. Xeyr, indən sonra mənalı başlayırdı. Cırtdanlar da onlarla birgə həşməyə başladılar. Mətndə rastamırıq. Mərhəmətlilik var idi, mehribanlıq, göz götürmək var idi, yardımsevəlik, amma tənbəllik belə bir şey yox idi. Hə. Belə müəllimlər, ümid edirəm ki, faydalı oldu. Gün ərzində inşallah ki, davamlı şəkildə 50 sınağın 50-sini də kanala yerləşdirəcəm. Sağ olun, salamat qalın. Kanala abunə olmağı unutmayın.